İyi de görek. Sesim gelir. Herkes beni görebilir. Bəli, bəli. Aynasında. Tamam. Okey. Ümumiyyətlə, istərdim bir çata yazasınız. Kim mən işçi məmnuniyyət anketi edib özü. Çat sitəsində sadəcə qeyd olaraq yaza bilərsiniz. Okey. Yəni özü şəxsən insan göstərir deyirəm, işçi məmnuniyyət anketi edib. Okey. Bəs işçi məmnuniyyət anketinin analizlərini görən var mı? Okey, eləməyib amma. Okey. Onlar da yaza bilərlər. Okey. Ekrana bölüşdüm yoldaşlar. Okey. Görünür her şey. Arada bir ses verin. Hələ ki bir şey gəlmir Mübariz müəllim ekrana. Ekrana bölüşmüşüm. Saniyə. Screen sharing Şeydir, şey olur. O bölünür xanalar dalba dalbaq onu göstərir hələ. ekranı. Hələ gelmeyip. Okey, yani tamam. Yani öyle bir ekran bölümünde indi görürsünüz. O geldi geldi. Bəli. Ha, tamam. Okey, yoldaşlar. Sizinlə bugünlərin tamamilə anketi necə qurmaq lazımdır, sorğuları necə seçmək lazımdır? Bunun üzərinə yox. Artıq biz bir sorğu keçirmişik, və bu sorğunun nəticələrini analiz etmək və bunu ilkin etapda necə bir görə bilərik, bizə necə rəqəmsal olaraq, data olaraq ondan bir şey çıxara bilərik, bunun hissəsini danışacağıq. Çünki sorğu təşkil eləmək, planlamaq, dizayn eləmək ayrı bir hissədir. O sorğunu analiz etmək ayrı bir hissədir. Aşağı yuxarı bir suallar seçib, benchmarkla və s. siz bir sorğu keçirə bilərsiniz. Amma burada ən can alıcı nöqtə, hər kəsin də çətinliklə etdiyə bildiyi, yəni vaxtını aldığı, çətinliklə qarşılaşdığı hissə onun analiz hissəsidir. Hansı ki, biz bunu rəqəmlərə çevirməliyik, indeksləşdirməliyik, istədiyimiz başlıqlar üzrə, ana başlıqlar üzrə, fərqli variable-lar dediyimiz dəyişənlər üzərində bunun analizini apara bilməkdir. Bax, bu hissəni biz bu günlərin sizinlə bir saat ərzində eləməyə çalışacağıq. Necə bir data üzərindən? Baxın, belə bir burada bizim bir şirkətdə edilmiş bir işçi məmnuniyyəti anketimiz var. Və xatırladım ki, bu anketin 270 dənə cavablıq bir yəni respondentin cavab verdiyi bir data var. 270 dənə nəticəsi olan bir anketin, yəni cavabı olan bir anketi biz sizinlə bir saatdə həll eləməyə çalışacağıq. Və sonda nə hiss edə bizi nə qarşılayacaq, nə görməliyik? Biz sizinlə bax bu formada hansı ki dynamic dashboard dediyimiz dinamik bir dashboard üzərindən variable-lar deyirik buna, dəyişənlərdə məsələn burada qadını vururuq, qadını vururuq, kişini vururuq, bunlar oynayır. Yəni buradakı məmnuniyyət indeksi də oynayır, sonra komandaları seçərəkdən də, sonra vəzifə heyətləri üzərindən də belə dinamik bir dashboard hazırlamağa çalışacağıq və bunu sizinlə bir saatdə eləyəcəyik. Okey? Hazırsınız? Asandır mı? Eləyə bilərikmi? Amma bir yerdə eləyəcəyik, yəni deyim yəni. Okey? Mübariz Bey, Bəli. o 270 dediğimiz sorğu anketinin 270 nəfərdən olan cevaplardı, yoxsa Bəli, orada bəli. dublikatları falan hamısı təmizlənib 270 cevap qalıb? O hissəyə toxunmuram. Yazaran yox, burada nələr var? İndi içinə girdikcə elə bir analizin içinə başlayaraq görürsüz ki, bəzi cavab elə adamlar var ki, suallara tam cavab veriblər, elələri var cavab verməyiblər və ya da ki, əksik cavab veriblər. Hamısından bir yerdə 270 respondentlik bir anket var burada. Və sizinlə hansı ki, xam data olaraq bu sistemdən, yəni sorğudan çəkilib, yəni bunu Google-da eləyə bilərsiniz, SurveyMonkey-də eləyə bilərsiniz və s. yerdə eləyə bilərsiniz. Bu eksport olunmuş bir datadır və bunun üzərində başlayacağıq biz analiz eləməyə ki, buradan da görəcəksiniz ki, rəqəmsal olaraq deyil suallar, yəni tekst olaraq verilib. Məsələn, tamamilə razıyam, hansı ki, Likert şkala məntiqindən bu suallar hazırlanıb. Razıyam, razı deyiləm. Özü də maraqlıdır ki, bir tip cavab yox, üç tip cavablar var. Yəni, həm razıyam və ya da ki, hə yox sual olan var və ya başqa tip 5 suallıq bir 5 cavablıq bir şkala üzərindən qurulub. Yəni 3 dənə fərqli və ya 3-4 dənə fərqli cavab üzərindən bir suallar formalaşdırılıb və o suallar üzərindən də baxaq görək biz bunları necə rəqəmsallaşdıracağıq.
Çox detallı funksiyanı izah eləməyəcəm. Normalda dərsdə mən daha funksiyaları öyrətmək üçün biraz detala düşüb izah edirəm. Bu dardası bir 2 saata falan vaxtım alır, amma burada biraz daha sürətli gedəcək sizinlə ki, sondakı o nəticələri sürətli formada görə, çünki 1 saatlıq çox rəqəmsal olaraq da yorulmanızı istəmirəm və sonda sizinlə gəlmək istədiyimiz nöqtə buradır. Mən belə başladım birbaşa, özüm haqqında amma təqdimat vermədim. Özür istəyirəm, Mübariz müəllim. Excel cədvəli biraz böyüdə bilərsiniz, çox xırda-xırdadır, görmək olmur. Böyüdə bilərik, təbii ki. Çox sağ olun. Okey, birbirimizi tanımaq üçün gəlin belə bir şey eləyək. Mən Mübariz Apazı, biraz gec başladım, okey. Vaxt sinəmaqınım, artıq 8 ildən çoxdur ki, onunla yaxındır ki, insan resursları sahəsində çalışıram. Xüsusilədəki bu analitika, təşkilatı inkişaf, performans qurulması, rəqəmsal tərəflərində daha çox varam. Strateji və rəqəmsal tərəflərində Gilan Holding, Paşa, HR Option, indidən AzərConnect və s. belə də o gedirik. Və son 5 ildəki təlimçiyəm, əlavə olaraq da ən insan resursları MBA, HR MBA, HR Option-da təlimçi fəaliyyətində davam edirəm. HR Option-da, HR MBA produktunda, təlimində və HR Analitikada da tədris instruktorluq edirəm. Okey, bu mən, Barış Şahbazlı, bəzilərimizi tanıyırıq bir-birimizdən. Okey, məncə bu qədər bəsdir. Şad olduq, başlayaq təzədən bir daha. Gedək, okey. Masterclass ərəfəsində kimin sualı yaransa, rahat bir formada mənə dayandıra bilərsiniz. Hər zaman bunu təlimlə deyirəm. Sürətli danışan birisiyəm, amma arada bir də yavaşlayıram. Əgər sürətli danışsam, hansısa bir hissəni anlamasanız, çox rahat formada əlinizi qaldırmaq ehtiyacı yox, çünki mən sizi görmürəm. Birbaşa sualı verə bilərsiniz. Əgər arada bir qarışıqlıq olarsa, bir-birinizi dayandırıb da sırayla da sual verə bilərsiniz. Okey, iyi getdik. Baxaq görək, biz bunları nə ilə eləyəcəyik? Elə funksiyaları burada siz görə bilərsiniz, sizə qəliz gələ bilər, zaten bu işin şeyində var o. Orta funksiya bilgilərlə sizə bunu çatdırmağa çalışacağım. Hansı ki, siz burada gördüyünüzdə biraz bundan sonra, bu masterclassdan sonra da özünüzdə biraz məşğə eləsəniz, yəni düşünürəm ki, siz o funksiyanı rahat formada öyrənərsiniz. Çox qəliz bir makros və nəyinə bir şey getməyəcək. Sadə bir iki dənə array formula var ki, o da bir dənə yedə istifadə edəcək, qalan nədir, rahatdır. Gəldik sorğu analiz hissəsinə. Yoldaşlar, bizim sorğumuzda gördüyünüz kimi, birincisi hər hansı bir datanı görəndə, bu analitikanın, həm data analitikanın, həm də bizim də iştirakçılara dediyim bir şey var ki, hər hansı bir data görəndə datanın nədən ibarət olduğunu, yəni qısa formada desək bunu, dataya hakim olunmalıdır. Okey, bizim əlimizdə belə bir sorğu nəticələri gəlib, amma baxa görək bizim data olaraq əlimizdə nə var? Görürük ki, burada respondent ID var. Anonim olaraq keçirilməsi düşünülən bir sorğu olub. Yəni, başlanğıc tarixi və s. buna texniki detallardır. Qarşı tərəfdən hansı cavablar istənilib? Məsələn, şirkətdəki təcrübəsi nə qədərdir, genderi nədir, vəzifə heyəti nədir? Bu, ön ofis yoxsa back office-lə bağlı bir məlumat da istənilib. Sonra hansı funksiyada aşağı-yuxarı birləşdirilmiş funksiyalarda işlənilib. Ofis tipi olaraq haradasınız, baş ofisdəsiniz, yoxsa filiallardasınız, belə bir şey eləyib. Biz bu kimi suallara, əslində bu da suallardır, amma buna biz dəyişənlər deyirik. Çünki biz artıq bundan sonra başlayır nə? Məmniyyət anketi sualları. Anketi sualları başlayır. Bunlar isə bizim daha çox dəyişənlərimiz olur. Dəyişənlərimizi biz burada nə kimi izah edə bilərik, yəni sizə də ötürə bilərik bunu. Yəni, bunlara uyğun olaraq mən bu məmnuniyyət dərəcələrini və ya da ki, bu göstəricilərini və rəqəmləri oynada bilərəm. Yəni, headquarter nə qədərdir, filialda nə qədər olub, filan timdə nə qədər olub, filan timin içərisindəki asistent nə olub, gender nə olub. Bu kimi suallara biz bunlara dəyişən deyirik. Yəni, ingilisində variables-lar gedir bunlar. Yəni, söz olaraq da bunu yazın birə. Variables-a, yəni dəyişənlər. Yəni, bunlar içərisindən məntiqi budur ki, bu sualları biz nə təsirləndirə bilirik və fərqləndirə bilirik. Bu hissəyə gəlib baxırıq, görürük ki, suallar var. Məsələn, vəzifəmizdə gördüyüm işlərdən məmnunam. Həm ingilis dilində, həm Azərbaycan dilində hazırlanmış bir sualdır. Təkinçli olunuz, rəhbərliyin liderlik tərzindən, davranışlarından məmnunsunuzmu? Fərqli-fərqli, yəni bir rəhbərlik haqqında falan şeyində deyim, amma qarışıq salınmış bir sualdır. Zaten qarışıq salınması yaxşıdır ki, insanlar bunu tam da hiss eləməsin və çox rahat formada eləsin. Əgər qarışıq salınsa, dizayn hissəsin, qarışıq salınmasa,
bəzən dizayn hissəsində insanlar bunu çox yaxşı formada dekod eləyir. Dekod dediyim, yəni bunu nədən ibarət olduğu, nə haqqında danışdığını bilir deyə başqa manipulyasiya eləyə bilirlər. Məsələn, o, məsələn, bu sual iş vəzifələrinə, vəzifə öhdəliklərinə bağlı bir şeydir. Bu, idarə etməklə bağlı bir şeydir. Məsələn, bu, karyera fürsətlərindən bağlı bir şeydir. Bu da məsələn karyera fürsətlərinə bağlı. Belə ana başlıqlar içərisində var. Desəsiz ki, hə, bunu biz bura, məsələn, mən analiz içərisində bunu bura gətirmişik. Çünki analiz eləyəndə bu strukturda datanın qurulması bizim üçün çox vacibdir. Yəni onu da deyəcəm, niyə lan bu vacibdir? Sizin bir arxada suallardan ibarət bir info hissəniz ola bilər. Hansı ki, bu ana dataları siz burada qeyd eləyə bilərsiniz. Məsələn, burada başlıqlar var. Sual başlıqları var. Bu da onun ana. Məsələn, bunlar sual və ya da ki, mövzu hissələri deyə bilərik. Mövzular ola bilər. Bu da ki, ana qruplar ola bilər. Hansı ki, bunlardan bəziləri eyni şey ola bilər və s. belə gedə bilərlər. Okay. Burada zaten görərsiniz. Məsələn, biz sualı analiz edən vaxtı və ya da ki, tərtib edən vaxtı kodlara bölmüşük ki, rahat formada bu kodların içərisindən bunun hansı suala aid olduğunu biz görə bilək. Burada da suallar var. Okay. İndi gəldi təzədən bir tərəfə. Bu formada, bu hissələrə çox da detallı girmirəm, çünki zaten bunları siz bir x lookup-la, v lookup-la çox rahat formada buradan götürüb də bura gələ bilərsiniz. Amma niyə bu tərz bir strukturu getmişiz, onu bir dənə izah eləyim. Eşidirsinizmi? Yəni, səsim gəlirmi? Bəzən internet gedə bilər. Bəli, bəli, rahat olun. Okay. Bizim ikinci bir dediyimiz bir qayda var ki, əgər sizdən hər hansı bir hesabatlıq və reporting və istəyirlərsə, analitika və reporting, siz həmişə sizə hansı bir data, necə bir data lazımdır, bunu bilməlisiniz. İkincisi, analiz mərhələsindən keçmədən öncə bu datanı siz necə strukturlaşdırmalısınız, onu bilməlisiniz. Çünki düzgün strukturlaşdırmayan bir data, yəni düzgün cədvəllərə oturmamış bir datanın növbəti hissədə artıq analiz hissəsində eləmək çətinləşir. Demək ki, işimizi də asanlaşdırmaq üçün, həm də daha gözəl bir analitika və hesabatlıq tərtib eləmək üçün dataların strukturlaşdırması bizim üçün önəmlidir. Məsələn, bu hissədə biz bunu yuxarıda qoymuşuq, çünki yazacağımız funksiyaların içərisində daha da yaxşı bunu filtrləyib, ifli nəticələrə çıxmaq üçün biz bu tərəfdən yazmağı neynəmişik, daha uyğun görmüşük. Məsələn, görürsünüz ki, hər sualın üzərində bu ana başlıqlar bura qeyd olunub. Çünki nədir? Bu sualın bu başlıq haqqında da biz sonda hansı nəticəyə gələcəyik? Məsələn, okay, bu suala verilə bilər ki, 80% məmnundur. Amma bu sual özü ümumiyyətlə vəzifə öhdəliklərlə bağlı bir şeydir axı. 3 dənə də sual vəzifə öhdəliklərlə aid bir şey olsa, biz avtomatik nə edə bilərik? Vəzifə öhdəliyi ilə ümumiyyətlə neçə bal verilib, onu görə bilərik. Hə, deyim, hər kəs bu tipli sorğuları, yəni öz Excel biliyinə və ya da ki, texniki biliyinə görə, hansı ki, kalkulasiya biliyi deyirəm mən burada, tamam başqa cür analiz eləyə bilər. Mən bugün sizə göstərdiyimizi sürətli formada bu tərzdə siz bir saat ərzində, təbii ki, məşq edərkən də eləyə bilərsiniz. Halbuki bu proses günlərlə gedə bilən bu prosesdir. Yəni günlərlə getsə belə, saatlarla gedə bilən prosesdir, hətta günlərlə gedə bilən prosesdir. Günlərlə getsə belə, siz dinamik bir hesabatlığa və ya da ki, bir reportingə çıxmaya da bilərsiniz. Bu günlərim sizə bir saat ərzində bunu eləyərəkdən, necə bir yuxarıda da, aşağıda sağ tərəfdə göstərdiyimiz kimi də bir dinamik reportluğa, bu basic forması, sadə forması, siz bunun daha qəşəng formasını hazırlaya bilərsiniz sizin ehtiyacınıza uyğun olaraq. İyi getdik. Biz datamızı belə strukturlaşdırmışıq. Zaten bunlar da gələn bizə datalardır, birbaşa export variantdır. Yuxarıdakı hissələrə biz özümüz əlavə eləmişik ki, bilək ki, bu suallar nə ilə bağlıdır. Amma bizim hələ ikinci bir çətinliyimiz var. Hansı ki, bu cavablar. Məsələn, total əqliyəm, tamamilə razıyam və s. Çünki bəzi suallar görür ki, əqri və razıyam, razı deyiləm tipli suallardır. Amma bunların heç birisi rəqəm deyil. Biz elə bil bu tekstlərdən 90%-lıq, 80%-lıq bir indeksə, rəqəmləşməyə getməyə çalışırıq. Okay? Məsələn, fərqli sual tipi var, yes, bəli və s. Məsələn, bu sualın cavabı budur və s. Deyə bilərsiniz ki, biz bu fərqli-fərqli, adətən insanlar nə ilə bəzən analiz eləyəndə, eyni tip cavablar qoyurlar ki, hətta deyim ki, bu qədər tekst eləmirlər, nəyə qoyurlar? Birbaşa rəqəm qoyurlar ki, özü hazırlamaq üçün asan olsun, yəni özü kalkulasiya eləmək üçün asan olsun. Amma özü üçün bəzən asan olanda qarşı tərəf respondent üçün çətin də olur, çünki rəqəmsal düşünməyə bilər.
Məsələn, desəz ki, 1-dən 5-ə kimi şey verin, amma o anda mat nə edir? Tam da onu anlamaya bilər və doğru cavab verməyə də bilər. Tekst yaxşıdır ki, qarşı tərəf üçün. O cavab artıq anlayır onu, razı olmadığını bildirir. Amma nə deyir? Biz onu yenə də, bizə ikinci bir çətinlik yaradı ki, biz bu sözü necə rəqəmə çevirəcəyik? Bu tipik, bunu marketing araşdırmaları eləyən yerlərdə, bunu rəqəmsala çevirən hissələr də var. Hansı ki, biz bu cavablara bir dənə faiz veririk və ya da rəqəm veririk və ona görə də nə ortaya çıxır? Sonda bir məmnuniyyət rəqəmi ortaya çıxır və ya da ki, necə istəyirsiniz? Okey? Buna hardan gələk, deyək? Bəli, bu tip sorğularda əvvəlcədən hər şeyi planlasanız, yəni mənim üçün tamamilə razıyam nə deməkdir, obis nə deməkdir, bu nə deməkdir, bu sizi çox ciddi formada qabağa salar. Zaten onlar olandan sonra bunları analiz eləmək də çox çətin bir şey deyil. Məsələn, bizim burada bayaq ki, suallarımızda bunlar var idi, amma bizim yenə də info hissiyə gələndə burada görə bilərsiniz ki, burada görə bilərsiniz. Məsələn, cavablandırmada 3 tip burada siz cavab görərsiniz. Məsələn, birinci tip heç vaxtdır, nadirəndir, yəni zamanla bağlı bir şeydir. İkinci tip tamamilə razıyam, narazıyam, razıyam və tamamilə razıyam. Bu tipli bir şeydir və ya da ki, məlumatım yoxdur. Üçüncü tip var, yes, bəli, xeyir və ya qərarsam. Yəni, üç tip bir cavab var, ikisini biz burada görəcəyik. İndi gəlir nəyə? Bu tiplərə biz necə bir cavab bal veririk? Məsələn, biz fikirləşirik ki, heç vaxt bizim üçün sıfır deməkdir. Nadirən 25% deməkdir, bəzən 50%. Məsələn, siz burada indi burada buna baxmayın, tamamilə bunun içindən gedək. Məsələn, tamamilə naraziyam sıfırdır. Qismən narazıyam 25, nə razı, nə ortada 50%, razıyam 75, tamam razıyam 100%-dir. Eynisilə, məlumatlı deyiləmə boşluq qoymuşuq, yəni ümumiyyətlə bunu saymırıq. Yəni sıfır vermirik, deyilə burada məlumat olmayırlar. Belə bir sualı da qoya bilərsiniz, yenidən, bu tamamilə sizə asılıb, sizdən bağlı bir şeydir. Okey, məsələn, yes sualı var, yes sualına birbaşa 50 vermişik, 100 vermişik, üzr istəyirəm. Xeyr deyilsə, sıfır vermişik, qərarsız amma 50 vermişik. Bu yenirəm, sizin təxəyyülünüzə də qalan bir şeydir, amma biz ümumi bir bazar yanaşması və yanaşmasına bunu nəyib, bu rəqəmlər vermişik və bununla biz bunu əsaslandıraraq nəticələrə, rəqəmsallara çıxmağa çalışmışıq. Okey, yenə gəlirəm, bu hissə aydındır, yoldaşlar. Aydındır, müəllim, biraz böyütmək olar, zəhnət olmasa. Bu da balacadır, tamam, okey. Baxım, görürüm, külfət buradadır, tamam, hələ, burada külfət. Mübahis, mənim axşamınız xeyir. Axşamınız xeyir. Bir sualım var idi, çox üzr istəyirəm. Bu siyahı şirkətdə nəyə lazım ola bilər? HR-a. Bu analiz üçün lazımdır. Məsələn, siz tamamilə razıyam deyən bir adamı, baxın, sonda biz nə çıxarmağa çalışırıq? Bəli, siz, məsələn, göstərəcəm ki, orada deyə bilərsiniz ki, tamamilə razıyam deyənə 100 dənə adam razıyam deyib. Okey. Yəni, mən əksəriyyətən görə biləm, amma mən ümumi öyrənmək istəyirəm ki, şirkətin məmnuniyyəti necə faizdir? Yəni, sondakı o bir vahid rəqəmə çıxmaq üçün necə eləyəcəm mən sorğuda onu? Bunu deyə bilərsin, nə? Məmnuniyyət cədvəlini yaratmalısınız, onu soruşursunuz. Bəli, bəli, bəli. Çünki çox insanlar nə inir, necə eləyir bu məmnuniyyət sorğusunu? Məsələn, deyək, tamamilə razı verinə 500-dən adam müsbət cavab verib, bu qədən bu verib və s. verib və sayı etibarilə gedirlər. Biz burada bunlara bir rəqəm verərəkdən də faiz göstərisində totalda şirkətin ortalama faizini çıxarmağa çalışırıq, müxtəlif dəyişənlərə görə sorğu faizini çıxarmağa çalışırıq, suallara görə faizini çıxarmağa çalışırıq, ona görə də bu rəqəmləri verməliyik. Təbii ki, bu sorğu analizə istifadə olunan hər yerdədir. Marketing araşdırmasına da bu məntiqindən gedirlər, buna Likert şkala dəyərləndirməsi deyirlər. Sualınız bununla bağlıdır, yoxsa yanlış anladım? Xeyr, elə bununla bağlıydı. Sadəcə mən öz ağlımda fikirləşirdim ki, yəni bunu öz şirkətimizdə necə istifadə edə bilərəm. Buna niyə deyirəm? Məsələn, bu sualda 5-li bir şkala var. Yəni, məlumatı deyiləmi, bura aid eləmirəm, çünki o salmır, yəni dəyərləndirmədə. Məsələn, 5-li dəyərləndirməni, bunları söz olaraq siz dəyişə bilərsiniz. Xoşbəxtəm, tamamilə xoşbəxt deyiləm, qismən xoşbəxt və s. Önəmli olan 5 dənə suallığı faiz etibarlı necə sən bunu dəyərləndirməkdir. Yəni, bunu söz olaraq siz qarşı tərəfi dəyişə bilərsiniz, şirkətə uyğun olaraq. Tamamilə razıyamış, məsələn, şey eləyə bilərsiniz, necə fərqli-fərqli dəyərləndirmədə, düzü, məmniyyətdə daha çox razılıq
ya da tamamilə məmnunam sözü ilə dəyişə bilərsən. Yəni bu sizə bağlı bir sözdür, bir tekst, yəni dəyişə bilər. Amma məsələ buna necə bir rəqəmin verilməsidir və sənə gedir, okey? Yenə gəlirəm bura, nədir? Okey, mən bilirəm ki, mənim burada artıq bu rəqəmləri vermişəm və burada da bu rəqəm dəyişənlərim var, okey. Gəlirəm nəyə? Gəlirəm nəyə? Məsələn, burada artıq analiz olunmuş bir şeydir. Mən isə buradan, bunu götürüb sağa tullayaraqdan, bunu silirəm, bunları silirəm, okey. Bilirəm ki, sıfırdan seninlə. Məsələn, mənə uyğun gəlib ki, bir də bunu təzədən başqa bir şit açıb, buradan bura onu eləyib gözümü yoram. Yəni, buradan eləyirəm. Eyni sualları bura gətirirəm, yəni mənim üçün daha user-friendly, rahat olsun deyə. Məsələn, eyni vəzifələri siz burada, buradakilər eyni suallardır, okey? Məsələn, burada da var 30 dənə və ya da ki, bu sağ tərəfdə də var 30 dənə, okey? Bir dənə sağdım, sən belə bir şey var. Okay. Və bu sualların eynisi bura mənim üçün gəlib, gətirmişəm bunu. Okay. İndi gəlir artıq mənim üçün nələrə? Hə, mən neynədim? Mənim birinci challenge-ım, birinci çətinliyim, bu sözləri, bu tekstləri rəqəmə çevirməkdir. Okay. Baxın, burada mənim üçün bu nə deməkdir? Var. Bunlar da düzdür. Burada da var. Deyəcəm, bundan bunun fərqi nədir? Deyəcəm. Bunu mən necə eləyə bilərəm? Yoldaşlar. Bax, orada onun cavabı var. Sadəcə onun rəqəmini gətirmək istəyirəm. Kim deyə bilər? Platformada. Yoxsa, məlum, siz eləyin, biz baxaq deyirsiniz. VLOOKUP-la gətirmək olmaz məlim? Adə formada VLOOKUP-la nə gətirə bilərsiniz? Zətən, bax, deyəm, datanı düzgün strukturlaşdırandan sonra çox işlə rahatlanır. Mən sadəcə olaraq burada VLOOKUP-ı istifadə etməyəcəm. Biraz daha fərqli bir yeni bir funksiya var, XLOOKUP. Daha asan bir şeydir. Nədir bu? Nədir? Dalğalı mövcə. Bu daha yaxşı götürür onu. Gətirirəm, buradan seçirəm. Gördünüz mü? Yəni, axtardığım dəyəri götürürəm. LOOKUP ARRAY. Yəni, nə harada axtarıram? Burada axtarıram. Okey. Bunu bərkidirəm. Bərkidməyə çox da girmirəm. Nə deməkdir və s. Eynisi ilə mən bu rəqəmlərin oraya gəlməyini istəyirəm. Okey. Tapmasa eynisini deyirsən, deyirəm, tapmasan boşluq bıraxarsan. Eynisini mənə gətir. Vurdum, enter. Okey. Baxaq görək, gəldik. Məsələn, nə gəldi bu? 1. Yəni, 100%. Nə idi burada bu? 208. Total agree. Tamamilə razıyam. Okey. Nə deməkdir tamamilə razıyam da? 100%. Gətdi qoyduram. Okey. Mənim işimi yarayır. Amma yoldaşlar, burada mən bir dənə də bu sualı tərtib eləyəndə, bu sorğun tərtib eləyəndə bir dənə qəlizliyi deyim. Elə suallar var ki, onlar pozitiv xarakterlidir. Bəzən elə suallar qoyulur ki, sorğun içərisində negativ xarakterlidir. Məsələn, siz tamamilə razıyam deyəndə ona, əslində nə olur? O məmnun deyil. Nə ola bilər elə bir sual? Məsələn, burada o tipli bir sual var. Məsələn, bir dəqiqə imkan əldə edən kimi şirkətdən ayrılmağı düşünürəm. Bura sən tamamilə razıyam vuranda nə olur? Narazılıq əlamətidir də əslində. Narazılıq əlamətidir. Demək ki, onun 100%... Bəli. Buna tərs sual deyə bilərsiniz, amma biz buna pozitiv və negativ suallar deyirik. Məsələn, əmək fəaliyyətində özümə qarşı şəxsi qərəzi və təzyiqlər hiss edirəm. Tamamilə razıyam. Bu tipli şeylər məmnuniyyəti aşağı düşürən bir şeylərdir. Yəni, mən bunu 100%-dən, bunu 100% ortalamasını alsam, nə çıxır şirkətdə? Əgər eyni dəyərləndirsəm. Sanki şirkətdə 100%-lıq məmnuniyyət var, düzdür? Amma əslində nə inir o? Aşağı salır, düzdür? Demək ki, bunun dəyərləndirməsi ayrı cürdür. Ona görə bu info hissədə pozitiv cavablar üçün ayrı bir rəqəmsal qoymuşuq, negativ cavablar üçün ayrı qoymuşuq. Əslində, məntiq eynidir, sadə tərsdən gəlirik. Negativ suala tamamilə narazəm demək nə deməkdir? 100% xoşbəlik deməkdir, düzdür, məntiqən. Biz mən narazıyam, yəni 75% razıyam deməkdir. Bu da 50%-dir. Razıyam da, yəni... Yox, burada negatif yoxdur, amma bir az beydir, əvvət. Tamamilə razıyam, bizim üçün sıfır məmnuniyyət deməkdir.
Onları da mən hardan eləyə bilərəm? Məsələn, yuxarıda mən bunu düz belə strukturlaşdırmışam ki, gedib hansı sualın negatif pozitiv olduğunu, hansı ki bu sual sxemasından istifadə eləmişəm. Burada görsənir hansı sual negatif pozitivdir. Və gətirmişəm bura. Hə, indi maraqlıdır ki, bəzi suallar axı negatif şeydir axı. Demək ki, filan sual negatifdirsə, başqa üzrə hesabla, pozitivdirsə də başqa üzrə hesabla nədir Excel-də? If. Şərt nə? İfdir. Yəni, şərt. Onda mən nə edirəm? Yuxarıdan deyirəm ki, bu, yəni bu şey bərabərdir. Əgər zaten p hərfi olsa, deyilə bir düzdür. Budursa, məni nə eləsin? Etsin, bunu gətirsin. Deyilsə, nə olur, nə eləsin? Deyilsə, nə qəsdir? Eynisi ilə yenə də x tukabı yazıram. Okay. Buradan gedib, baxın, burada bunu vururam. Yenə bunu axtaracam çünki. Info vuraraqdan, buradan seçirəm bunu, bəlkə edirəm. Vurduram, bunu geri qaytarmağa çalışacağım, çünki mənim bu rəqəm lazımdır. Yenə deyirəm, boşluq qoy və ya da ki, bunu gətir, vurdum. Əslində, bir dənə də mötəzi qoya bilərəm, amma Excel mənim üçün onu həll eləyir, sağ olsun. Nə oldu? 100%-lıq oldu. Məsələn, bizim üçün negatif sual harda var? Məsələn, bunu çəkirəm sağa. Belə çəkirəm sağa. Yəni, burada bir negatif var, məsələn, o burada. Deyir ki, məsələn, hal-hazırda uyğun imkan əldə eləyən kimi şirkətdən ayrılmağı düşünürəm. Düzdür, bu 100%-lıq var. Amma çünki mən necə bir cavab verib, baxaq görək, B-yə 3-dür. Okey, B-yə 3. Okay. A, o 0-8, sorry. A, o 0-8. Hə, budur, bax. Çünki bu da negatif bir sualdır. Çünki nədir? Hal-hazırda imkan əldə eləməksin, bu yer nə yazılıb? Xeyr. Kimi biz cavab verib. Yəni, çıxmaq getmək istəmirsə, nə məkdir bizim üçün? Nə idi getmək istəmirsə bizim üçün? Xeyilsə. 100%-lıq məmnuniyyət. Demək ki, nədir? Düz hesablayır bunu. Yəni, Excel-də də sizə hansı bir şeyin düz hesablayıb görmək üçün Evaluate formula hissəsindən nə edə bilərsiniz? Buradan baxa bilərsiniz ki, gedir hansını hesablayır, gətirir və s. sonunda da 100 çıxarır. Okey, bu belə hesabladı mənim üçün. Bunu buradan silirəm belə. Aşağı doğru gedəcəm. Çəkirəm bunu aşağıya. Okey, aşağıya doğru çəkəndə mənim üçün nə gətirdi bu? 0-0 və s. boşluq və s. bunları gətirdi. Mən indi çox da şey getmədən bunu vurdum. Bunu da məsələn aşağı gətirirəm. Görürəm ki, bir dənə baxıram, görürəm ki, düz hesabladı. Bəzi şeylər var ki, məsələn, nə edir, yoldaşlar? Burada məsələn, səhv elədi. Nəyə görə? Biz burada bir xəta elədik. Nəyə görə xəta elədik? Çünki biz bunu aşağı doğru çəkəndə bunu bərkitməmişik. Bu aşağı düşməsi bizim işimizdə yaranmır. Ona görə də nə edirəm? Bunun sətrini mən bərkidirəm. Okey. Və bunu belə-belə hesabladı, hesablayıb mənə gətirir. Buradan da vururum, aşağıya düşsün. Okey mi? Məsələn, 200 bütün sətrin hamısını görəb bizim üçün hesabladı mı, hesablamadı mı və belə gətirdi. Daha görək bunu eləyib mi? Okey, 0% və s. Bu belə gətirib. Tamam. Zətən boşluqları mənim üçün boşluq hesablayır və onu götürür. Bunu belə gətirdi. Prosto mən nə edəm? Özümü yormadan biraz daha bunu... Gəlin, belə eləyim, çəkim aşağıya. Çəkirəm bunu sağ tərəfə, okey. Daha görək, hamısını çəkdim mi? Yox, hələ çəkməmişəm. Okey. Bunu biraz daha vururam, çəkirəm bura. Zətən mən bildiyim qədərlə, base-də bitməlidir söhbət. Okey, M14 və s. Belə getdik. Okey, cool. Yəni, bunu da belə çəkib. Bunu da əslində məntiqən... Yuxarıya doğru çəkib də bunu sağ doğruya çəksəm, məsələ də burada yekunlaşmış sayılır, burada da bir boşluq düşdü, okey. Gəlməlim, bunu da biraz çəkəş eləyək. Yəni, aşağı-yuxarı mən bir məmnuniyyət analizimi eləmiş oldum, çünki burada bəzi... Bir dənə baxım, görürüm, bunu da mı düz çəkmişik, çəkməmişik. Bunu da 275-lik bir data üzərindən bir baxaq, bura gətirək və s. okey. Getdik. Hə. Gördüyümüz kimi bizim rəqəmsal olaraq şeylərimiz gəlir. Amma hələ də işimiz yekunlaşmayıb. Çünki nəyə görə?
Siz bəli, burdan da bir məmnuniyyət analizini ortaya çıxara bilərsiniz. Yəni bunu pivota salıb suallar üzrə, məsələn mən çox bəsit formada bunu götürüb sağ tərəfə çəksəm belə, məntiqən mənim məmnuniyyətimin 78 olduğunu burada görürəm. Amma mənə nə lazımdır? Suallar üzrə görmək istəsəm, siz bunun hamısını götürüb, baxı götürüb, suallar üzrə nə edə bilərsiniz? Tapa bilərsiniz. Amma biz bu sualların ana başlıqları üzrə necə bir həll tapmağa çalışırıq, onu görməyə çalışsaq, bunu eləyə bilməyəcəyik. Nəyə görə? Çünki biz burada individual sualları üzrə götürmüşüz. Siz bunun məsələn biraz daha gəliz, əgər Excel-i daha yaxşı bilirsinizsə, bu sualları arxada bir dənə siyahıya bağlayıb, yəni query üzərindən, pivot üzərindən onu əlaqələndirə bilərsiniz və ondan da kalkulyasiya eləyə bilərsiniz. Amma o qədər gəlizdəyə getmirəm, biraz daha da funksiya öyrənməsi üçün biz adətən belə individual cavabları çıxandan sonra bir dənə də analiz hissəsi deyə bir hissə olur. Eyni sorğuların cavablarını biz burada göstəririk yenə. Hansı ki nədir? Bizim üçün bu individualistik bir rəqəmlərdir, 270 data vardır. Sadəcə olaraq bu səfər nə edirik? Ana başlıqları bura qeyd edirik. Məsələn, vəzifə öhdəlikləri, idarə etmədən, karyera fürsətləri, engagement və s. Gördüyünüz bu hissədə müəyyən bir təzə bir funksiya var. Çünki nədir? Məsələn, vəzifə öhdəliklərlə bağlı 3 dənə sual ola bilər, biz onları bura birləşdirib yazacağıq. Hə, bunu əllə eləyə bilərsiniz. Məsələn, vəzifə öhdəliklərini siz görürsünüz ki, burada hansı suallarla bağlı bir şeydir. Və onu gətirib burada əllə yazıb bir ortalamasını tapa bilərsiniz. Təbii ki, amma biz həmişə analitikdə deyirik ki, manual olan, əllə olan bir işdə nə var? İnsan xətası var. Okay. Mümkün qədər prosesləri eyni məliyik, avtomatlaşdırmalıyıq. Yaxşıyıq bura kimi yoldaşlar. Eynilik, əş görürük. Buna da belə deyən var. Nihat bəy, əl havada qalıb o vaxtdan. Yoldaşlar, səs verin. Bəli, müəllim. Normaldır hər şey. Çox sağ olun. Digərlərinə səs gəlmir. Okey. İyi, baxaq görək. Bizim növbəti addımımız yenidirəm. Deyirəm, bu növbəti addımı siz eləməyə də bilərsiniz. Burdan artıq suallar üzərindən, halbuki bunların average-larını tapsa eləyə bilərsiniz. Amma yenə deyirəm, bizim işimiz axı təksə bu rəqəmsal tapmaq deyil axı. Biz nə edəcəyik? Baxaq görək, vəzifələr üzrə məmnuniyyət nədir? Daha sonra kişilər üzrə nədir? Bunun bir dinamik hesabatını çıxaraq. Sonra ana başlıqlar üzrə nədir? Vəzifə öhdəlikləridir, komanda olaraq bizim ortalama məmnuniyyət faizimiz nədir? Bu analiz hissəsi var burada. Bu da nədir? Bunu sizə sum product olaraq göstərəcəm ki, bunu çünki bizim burada artıq ikinci bir challenge dediyim, çətinlik ortaya, sual ortaya çıxarır. Bəs biz bunları necə ortalamasını tapacağıq? Çünki əgər düşünün, desəniz ki, məlim, yəni average ifsi vuraq, eləyək, amma belə bir şey var. Mən bu variable-lar da, bu dəyişənlər də qalaraqdan bu sualların cavabını tapmaq istəyirəm. Burada bir kritik bir şey var. Average ifdir, sum ifsdir, bu kimi şərtli hesaplamalar eləyən yerlərdə yalnız bir kriteriya gedə bilərsiniz. Yəni bir kriteriya dediyim, ya horizontal, ya da vertical kriteriya gedə bilərsiniz. Bizim burada belə maraqlı bir keysimiz var. Həm burada bunlarla bağlı kriteriya var. Yəni, bu adamların cavabını istəyirik. Amma nə ilə bağlı? Bunlarla bağlı, suallarla bağlı kriteriyanı istəyirik. Bunlarla bağlı. Yəni, həm horizontal bir kriteriya var, həm də vertikal bir kriteriya var. Və biz bunların ortasındakı rəqəmlərin ortalamasını istəyirik. Bunu average-if nə eləmək olar? Yoldaşlar, məntiqən, mən iki dənə burada job duty sualı varsa, yəni vəzifə öhdəliklərindən razılıq sualı varsa, bu ikisini nə edə bilərəm? Yəni belə götürüb kontrolda eləyə bilərəm. Hətta nə edə bilərəm? Burada başqa bir bunun başlığı da qoyub, yenə deyirəm, ikisinin aralığını seçib onun
average-ni də tapıb bura gətirib turlaya bilərəm. Amma onda nə edə bilmərəm ondan sonra da? Bu dəyişənlər üzrə onun analitikasını aparmaq artıq olmayacaq, çünki çox sabit bir kalkulyasiya olacaq o. Bunu eləmək üçün yoldaşlar, Excel-də həm horizontal, həm vertikal şərtlər daxilində riyazi əməliyyatlar aparmaq üçün çox maraqlı bir funksiya var. Sum product-un daha advanced versiyası deyirik buna. Sum product özü-özlüyündə iki dənə aralığı bir-birinə vurub cəmini bizə köməklik eləyən bir funksiyadır. Məsələn, 3 manatdan 3 dənədir bir modelli qəpikdən, 4.50 deyir, bunlar toplayan 27 deyil, sum product bizim üçün bunu toplayır. Amma biz burada nə edirik? Müxtəlif şərtlər altında həm tutaq ki, gedib bunun cavabını gətirməlidir, həm də gedib job duty-lərlə bağlı bir rəqəmi gətirməlidir. Okey, gəlin baxaq görək. Neyini? Sizinlə yenə də birbaşdan bunu silirik. Okey. Gətiririk bura. Başladıq sizinlə neynəməyə? Bunu işləməyə. Okey. Sum product yoldaşlar, gəlin görək bizə neyinir. Sum product-un bir hissəsində bizim üçün o şərti doğrulayan neçə ədəd, yəni count var. O birisində isə göstərəcəm olaraq nələri sənin üçün toplayım, gətirim sözü var. Yazıram sum product. Bizim birinci array-imiz, yəni buradan gedirik. Buradan gedib. Gəlin buradan gedək. Çünki buradan sizinlə işləmişik. Məsələn, bizim birinci istədiyimiz buradakı adamların cavablarını mənə gətirsin. Mən bunu bir F4 edirəm. Burada fərqli olaraq deyirəm ki, biz nəyə axtarıram burada mən? Mənə bərabər olmalıdır. Mən bu respondentin cavabını istəyirəm. Adətən bu table məntiqlə gətirdiyə. Mən table olmasını istəmirəm. Nədir? B6 olmasını istəyirəm. Bunu da bir sabitləyirəm sütun olaraq ki, bu tərəfə oynatmasını çəkib eləyəndə. Və işim hələ yekunlaşmır, yoldaşlar. Çünki nədir? İkinci bir şərti gətirirəm. Nə şərtidir bu? Axı, təkcə mən bunu cavabını istəmirəm axı. Bunun job duty ilə bağlı olan cavabların ortalamasını mən istəyirəm. Okey. Gəlirəm bura. Demək ki, nə edəcəm? Buradan bunun seçimini eləyirəm. BZ-yə tərəf gətirirəm, çünki o tərəfdə bir cavab yoxdur. Bunu da birləşdirib, bərabər edirəm nəyə? Buna, yəni Q5-ə. Okey. Q5-ə gətirdim mi bunu? Bunu da aşağı doğru oynamaqsını istəmirəm deyə, amma sağa doğru oynamaqsını ki, belə gətirirəm. Okey. İkimiz yekunlaşır mələ ki? Yox, çünki nədir? Bundan, baxın, sum product birbaşa bizim üçün ortalamanı gətirmir. Amma biz ortalamanın nə ilə bağlı olduğunu bilirik. Ortalama nədir? Ədədlərin cəmini toplayır, neçə dənə varsa ona bölür. Burada da biraz eyni məntiqə gedəcəyik. Biraz daha elə bir riyaziyyat işin içində girməlidir. Mən nəyi toplamasını, hesablamasını istəyirdim? Bu aralıqdakı rəqəmlərin. Okey. Yəni, deyəcək. Baxın, aralıqlar burada çox ciddi olaraq eyni olmalıdır. Eyni olmasa, məsələn, nə aralığı? Məsələn, 7-dən 275-ə kimidir. Burada da məsələn 7-dən 270-ə kimidir. B-dən məsələn BZ-yə kimidir? Bu da B-dən BZ-yə kimi olmalıdır. Yəni BA-dan BZ-yə kimi olmalıdır. Bu aralıqlar səhv olsa, bu tipli şeylərə biraz array formatı deyirlər. Bəzən işləmir. Məsələn, bəzi kompüterlərdə Ctrl Shift Enter ilə vurmalısınız, amma bu Office 365 olduğu üçün vurmaya da bilərsiniz. Mən Enter-ə basdım, şey elədim. Məsələn 0 gəldi. Okey, maraqlı. Niyə 0 gəlir? Biz bilirik, amma burada 0 yoxdur. Sizə niyə 0 gəldi? Gedir onun toplaması və şey məsələ bağlı. Okey, baxa görək. Orada xəta eləmişik. Bunu götürür, gətirir. Hə, Q, gördünüz mü? Q6-nı vurmuşuq. Q6-ı vurmalı deyilik. Q7-i vurmalıyıq. Çünki nədir? Mən orada onu edirəm. Belə vurduq deyilsə, nə olur? Bizim üçün 100%. Demək ki, bu sualdan bir dənə var. Amma mən gətirsəm, şey eləsəm, görürük ki, bu sualdan 300 dənə faiz çıxır. Məntiqən bu doğru deyil. Bax, nə edib bu?
bu sualdan 3 dənə var və hərəsinə də 100 cavabı verib deyə bu adam toplayır. Amma bizim üçün bu ortalama məntiqi deyil. Çünki nə etməliyəm? Bu sualdan neç dənə bu adam cavab veribsə, onu sayına bölməliyəm. Sayını tapmaqda sum produktun ilkin hissəsi, baxın sum produktun bir burada birinci array var, ilkin hissəsi, bir də bu tərəfdən gəlib ikinci hissəsi var. Bu tərəf bundan neçə dənədir? Onu tapır bizə. Bu tərəf isə o rəqəmlərə varsa olunan vurur onlara. Okay? Biraz matrisa məntiqidir. Biraz qəliz gələ bilər, təbii ki, amma biraz daha məşq eləyətində bunu tapa bilərsiniz. Mən bir daha burada sum product yaratmıram, çünki nəyə görə? Bu tərəfdə zaten var. Bu hissənin ancaq bu tərəfini mən gətirəcəm. Okay. Vurdum. Alıram da. Enter vurdum və gətirdim. Baxaq görə bu tərəfə doğru gətirək. Gördüyünüz kimi, məsələn, 100%, 75% belə bir rəqəm bizə gətirib verdi. Aşağı doğru bunu çəksəm, 0000 gətirir. Çünki nəyə görə? Əslində bu boş olmalıdır, amma bizim 0 gətirir. Çünki nəyə görə? Arxa tərəfdə bizdə bunlar hə, çünki bəziləri funksiyadır deyə, onlar da bizim üçün top gətirir. Adətən mən bunları hesablayıb kalkulyasiya eləyəndən sonra bir dənə bir hissəni saxlayıb, digərlərini funksiyadan çıxarmağa üstünlük verirəm. Kalkulyasiya kimi deyir. Mən bura bir dənə də şərt gətirirəm ki, məsələn, burada gətirdiyim kimi, məsələn, bunun içərisində bir dənə də bir şərt gətirirəm. Bu şərtin adı nə deyirəm? Yalnız mənim üçün boşluq olmayanları git hesabla gətir. Və bu boşluq hesablanma nə deməkdir burada? Boşluq hesablanma olmaması. Buna Excel-də bu deyirlər. Yəni, boşluq olmayanları mən üçün hesablayıb gətirsin. Okay. Okay. Və ortaya nə gəldi? Dividend. Çünki boşluqları toplayıb böləndə sıfıra bölür deyə, sıfırda olmadığına görə sıfıra bölünmə xətası verir. Biz bu kimi xətaları burada if error-la həll eləməyə çalışırıq. If error-da hər hansı bir xətanı bizim üçün düzəldir və iki dənə boşluq qoyaraqdan da, yəni xəta olanda mən sənə üçün neyim deməkdir bu? Mən deyirəm ki, xəta olanda boşluq qoy. Okey, bunu da vurandan sonra, çünki xətaları sonra toplaya bilməyəcəksiniz. Məsələn, bunu vurdum belə, artıq bunu çəkirəm belə. Yəni, bu şeylərin zaten orada cavabı olmadığı üçün bu respondentin mənə sıfır yox da məntiqən boş şərə bıraxmalıdır. Okay? Və bunu da aşağı doğru çəkəndə menir mənim artıq cavablarım formalaşmış olur. Məndən isə artıq burada bunu gətirib bu tərəfə ötürməyim qalır. Okay? Məntiqən. Yuxarıda əgər varsa, bunu da təzəmi də yuxarı köçürürəm. Zətən yuxarıda cavab olmadığı üçün burada gəlir belə. Artıq mən ana başlar üzərə də, hətta burada məsələn sub total qoymuşam ki, bunları hesablasın. Məntiqən mən buradan da bu günlərin bir analitik apara bilərəm. Çünki filtrlərə bağlamışam. Sub totalın gözəlliyi odur ki, filtrlər eləyərək də bu faizlər nə edə bilir, oynaya bilir. Məsləhət görürəm ki, əgər siz doğru nəticəyə gəlib çıxdısanızsa, məsələn, burada gətirib bunu hesablasaq, bu formada bir... Məsələn, görürsünüz, bunların ortalaması 78-dir. Yəni, totalların. Məsələn, bayaq biz necə hesablamışdı aşağıqara? Burada bir 78%-lik, 78%-lik bir məmnuniyyət var. Belə bir kontrol da eləyə bilərsiniz. Mütləq formada oradakı rəqəmlərin ortalamasının məmnuniyyət göstərilsin, buradakı ilə eyni olmasına baxın, buna kontrol deyirlər. Və bundan da siz nə edə bilərsiniz? Doğru nəticə çıxıb-çıxmadığınızı yoxlaya bilərsiniz, düzgünlüyünüzü də artıra bilərsiniz. Çünki analitika cüzü bir xəta da olsa bunu qəbulləmir, demək ki, haradasa xəta eləmişsiniz və datavız, rəqəmimiz, reportingimiz artıq güvənilir deyil. Güvənilir olmayan bir şeyin də sonra bir qərar qəbul etmək bunun özü də bir riskidir. Okay? Belə olan halda mən adətən nə edirəm? Bir dənə yuxarıda bir formuləni saxlayıram. Çünki bunlar array formulu olduğu üçün biraz yavaşladır prosesi. Okay? Bunu da şey eləmək üçün yenə də kontrol eləyib, bunu bir hamısını dəyər halına gətirirəm. Belə olanda artıq nə olur? Mənim üçün daha rahat olur. Okey. Burada da formulalar var. Bu formulada da nə edirəm? Silimi sabitləməyə çalışıram ki, Excel çox ağırlaşmasın. Okay. Zaten burada var deyə bunu aşağı çəkəndə saxlayır. Bunu nəyə görülədim? Məsələn, siz mənə bundan sonra nə edə bilərik?
Məsələn, mən deyə bilərəm ki, tamamilə assistentlərin məmnuniyyəti neçə faizdir? Vursam belə, çünki assistentlər gəlir, məsələn, assistentdən görür ki, 77-dir. Yəni, biraz daha rəqəm bu tərəfdə kim görsənə bilər. Düzdür? Tamam. Amma deyə bilərəm ki, assistentlərin içərisindəki qadınların faizinə neçə faizdir? Okay. Bura gəldiniz, o 75 faiz çıxdır. Və siz digər ana hissələrin faizlərinə də baxa bilərsiniz. Yəni, məntiqən burdan da bir analitikaya faiz göstəricilərinə gedə bilərsiniz. Amma nədir? Bu bizim üçün istənilən bir şeydirmi? Qayıdım bura, yoldaşlar. Bu bizi qane edirmi? Yəni, qane edir eləməyinə. Amma bunu daha yaxşı rəhbərliyə təqdim eləmək üçün bir dashboard hazırlaya bilərsiniz. Yaxşıyıq, yoldaşlar. Bəli, Mübariz mənim, mənim bir sualım olacaq. Məsələn, bizim oradakı cədvəldə 100%-lıqlar bayaq dediyimiz kimi həm negativ var idi, həm pozitiv var idi. Və bəli. Sonda biz rəqəmlər aldıq, məsələn, total olaraq. Orada biz o rəqəmlərin məsələn, təsirini biz necə bilə bilərik ki, həm pozitivdə 100% var idi, həm negativdə 100% var idi. Amma məsələn, nəticədə bu 94 aldıq. Bəli. Biz onu necə aldıq ki, ümumi və yəni, məsələn, bizim pozitiv faizlarımız var, negativ faizlarımız var idi. Bəli. Bir də aha. Ən sonda bizim necə total faizlarımız var ki, biz ona uyğun bilək ki, aldığımız şey. Faiz. Okey, yekunlaşdı sual. Bəli. Hə. Bu belə əslində riyaziyyat sualıdır. Çünki biz nəyə görə əslində iki dənə şey qoyduq? Yəni, dəyərləndirmə şeyi qoyduq da burada. Çünki məntiqən tamamilə razıyam burada 100 olanda, bu da 0 olur. Demək ki, iki dənə sual olsa, mənim məmnuniyyətim neçə faiz olacaq? Birində 100 olub, birində 0 olsa. 50% düzdür? Aha, bəli. İzah edə bildim. Zaten burada onu mən yazmışam. Tutaq ki, bu negatifdir, düzdür. Məsələn, bu 0 olsaydı, eyni şeylə bağlı olsaydı, bununla bunun ortalaması neçə edəcəkdi? Və ya da ki, 50% olacaq, düzdür. Demək ki, negatifi mən zaten faiz olaraq burada yansıtmışam. Mənim bunu təzədən totalını eləməyim, bu doğru rəqəmi onun içində göstərəcək onsuz da. Çünki 0 olsa, yəni narazı olsa bu adam, bu 0 kim bura düşür? Bu 0 istər-istəməz, o məmnuniyyətdən aşağı salır faizi. İzah edə bildim? Bəli, bəli. Avtomatlaşdırılmış bəli. Sistem olduğu üçün o uzun avtomatik özü seçir. Bəli. Mənim üçün burada artıq pozitiv sualların ayrı faizini, negativ sualların ayrı faizini çıxarmaq tez yoxdur. Zaten burada yansıtmışam onu mən. Okay? Bəli. Bəs məsələn, sonda nəticədə biz alırıq ki, 70%-dır, 50%-dır. Bu da yenə bəli. Uca yenə də şirkətin özünün ən son nəticədə qurduğu uca faizlar var da. Yəni, uca orada pozitiv, negativ deyil. Ümumi çıxan son total faiz. O məmnuniyyət deyil. Çünki biz fokuslanmışıq məmnuniyyətə. Yox, məmnun olmamaq eləsəkdir, bəlkə rəqəm orada çıxa bilərdir. Amma 80%-lik bir, 78%-lik bir məmnuniyyət odur ki, 100 nəfərdən 78-i məmnundur. Nəyə görə? Çünki belə bir faizlik şey verir bizə. Elə bir analiz deyil, əqayət, elə bir şərh də çıxara bilir ondan. Çünki nəyə görə? Narazı qaldığı hissələr də var. Əgər hər şeydən razı olsaydı, bu 100% olardı və ya da ki, daha yuxarı faiz ola bilərdi də. Zaten aşağı verdiyi üçün, məsələn, negativ suallara da negativ cavab verdiyi üçün, yəni aşağı bal verdiyi üçün, bu faiz 78-də düşür. Okay? Yəni o sonda real olaraq ki, təsir edir oram. İndi yoldaşlar, dediyim kimi bu table üzərindən də siz gedib analiz apara bilərsiniz. Məsələn, dediyim kimi female nə qədərdir və s. deyir və s. deyir. Amma bu yenə də nədir? Rəhbərə göstəriləsi bir çox da bir data deyil. Rəhbərə nə lazımdır? Belə bir data göstərmək lazımdır. Okay? Razıyıq? Bəli, yəni konkret. Tamam, çünki nədir? Bax, biz göstərmiş kimi 77%-dir. Kişini vururam, qadını vururam, kişini vururam. Yəni, komandalar üzrə baxıram, hətta multiple eləyib iki dənə komandanın şeyinə baxıram və s. Burdan bu faizləri görürəm. Görürsün yəni? Çünki rəhbər baxan kimi, məsələn, hansı funksiyalarda daha çoxdur, hansı şeyin daha çoxdur. Məsələn, EMPS sual var orada, hansı ki bu iş yerini öz dostlarımıza məsləhət görəsin. Məsələn, 96% çıxıb. Məsələn, bunu rahat göstərə bilərsiniz, başlıqlar üzrə sualları göstərə bilərsiniz. Məsələn, biz bunu nə etmişik burada? Top management buna kimi bölmüş edəm. Yəni, top management məsələn, narazı çıxıb. 63%. Yəni, 10 nəfərdən 4-ü narazıymış yəni o qədərdir. Okay? Amma bu rəqəm bizim üçün hələ də bir kalkulyasiya faylidir. Yəni, bir reporting faili deyil. Bunun kalkulyasiya eləmək üçün yoldaşlar, yəni, rahat formada necə table kimi siz bunu hesablamışsınızsa, bunu da insert-dən pivot eləyərək də bir pivotun içərisində salıb, nə edəcəksiniz? Məsələn, biz burada bəzi bir
unhide-in içərisindən göstərim. Pivot-un içərisində danışıram. Pivot çox maraqlı bir tətbiqdir. Pivot-un içərisindən siz avtomatlaşdırmış nə edə bilərsiniz? Həllər edə bilərsiniz. Bir də hesablayın. Yəni hər hansı bir funksiya yazmadan. Pivot-un elə bir nə var? Gözəlliyi var. Buna da məsələn şey yazıram. Pivot 2 deyim. Ya da pivot master class deyim. Okay. Qalsın belə yaddaşda. Nəyə gətirə bilərəm? Bizim nəyimiz vardı bizim burada? Dəyişənlərdən funksiyalar vardır. Məsələn, funksiyaları gətirirəm. Nə ilə hesablayacağam onu? Məsələn, total faiz vardır. Okay, total faiz məsələn mənə say gətir. Mən sayı yox da ortalamanı gətirmək istəyirəm. Mənim üçün bu bir faizdir. Məsələn, belə göstərsin. Gətdim. Ha, gördüm ki, nədir? Bu faizdən gətir. Okay. İkinci bir şey olaraq mən nə edirəm? Məsələn, ikinci bir şey yaradıram burada. Pivot yaradıram. Okay. Vurdum bura. Artıq bu səfər toplayıb gətdim onu vurdum orada. Bu səfər yox. Female mail olaraq görmək istəyirəm məsələn, okay? Yəni gender olaraq məmniyyəti görmək istəyirəm. Okay, bunu da gördüm. Yəni şey olaraq. Sonra bir dənə də pivot yaradıb nə etmək istəyirəm? Bizim burada dediklərimizin sürətli olaraq nə var? Yəni vəzifə heyətləri üzrə sadəcə sayı görmək istəyirəm. Okay, zaten mən burada nə edirəm? Artıq şey yox. Sayı görmək istəyirəm, amma nə üzrə? Bunun üzrə yox. Vəzifə heyəti üzrə. Okay, məsələn, budur və sairədir. Gəldi belə. Top heyət istəyirəm qabaqda görsənsin. Daha çox mid management gəlsin. Bunu da götürə tullayalım aşağıya. Nə dursun? Hə, burada məsələn saydır. Bu sum olaraq göstərir. Çünki mən burada count olmasını istəyirəm. Okay, gördüyün ki, 269-luq bir nə var? Data var. Okay. Gəldi belə. Bir dənə də nə olaraq göstərim burada? Branch olaraq deyək, elə bir, okey, tamam. Yəni, istənilən, əgər sizin ehtiyacınız nədirsə elə bir, ona uyğun gedə bilərsiniz və ona uyğun bir fayl tapa bilərsiniz. Şirkət daxili stajına görə bir baxaq istəyirsinizsə, bunun da bir məmnuniyyət göstəricisini eləmək istəyərəm. Amma average olaraq, okay, format olaraq gələk, percentage vurduq, getdik, bu da belə görsəndir. Okay, yoldaşlar, bunları nəyə görə elədik? Hətta bir dənə də son bir dənə də eləyim. Bu bizim nə, bu bizə nə verəcək? Məsələn, artıq şirkət üzrə yox da, mən nə eləmək istəyirəm? Axı biz burada mövzular qoymuşdu axı. Məsələn, EMPS. EMPS-in faizini götürmək istəyirik burada. Hansı ki, bunu da average olaraq vurmaq istəyirik, düzdür? Tamam. Bunu belə vurdum, gətdim. EMPS-dir bu. Tamam, EMPS-i obşi belə yazıram, average ortalama. Sən 95% kimi göstərir. Yoldaşlar, biz bundan sonra nə edəcəyik? Bunlar pivotlardır və biz pivotda əməliyyatlar eləyə bilərik. Amma yenidirəm, bu da nə deyir? Şeyin qarşısına çıxarası bir fayda deyildir. Maraqlıdır ki, pivotların üzərindən biz qrafiklər yarada bilərik. Okay. Məsələn, pivotları bu qrafiklər yox, pivot chart üzərindən yaradırıq. Məsələn, bu chartda ən yaxşı gözəl bu chartdır. Okay. Məsələn, burada gəlirəm dizayn hissəsindən, hətta buradan da eləyə bilərəm, label-ları əlavə eləyirəm ki, rəqəm olaraq görsənsinlər, bunu istəmirəm. Məsələn, adətən bunu da çox da istifadə eləmirəm və s. Okay. Gəlin, sizin üçün bir dənə də burada bir dashboard yaradaq. Bunu buradan götürüb atıram hara, sıfırdan bir şey yaradaq ki, nə olmasın, qarşılıq olmasın. Okay. Bunun görünüşünü belə dəyişim sizin üçün. Grid line geçsin. Tamam, gətdim bura. O dursun burada. Sonra pivot matrixlə bunun da bir qrafikini düzəldə bilərəm. Gəlin, bunu düzəldə istəyirsiniz. Female, məsələn, bunun da bir qrafikini düzəldim. Bunu da qrafikini nə ilə eləsək daha yaxşı olar. Buna bir şey nə eləyəcəm, pie chart nə eləyəcəm ki, çünki bu sayla bağlı bir şeydir, biraz daha maraqlı olsun. Okay, iyi belə. Okay, sheet 1-ə nədaydı bu, buradaydı bu, düzdür. Bunu bura gətirdim və s. Dursun burada. Daha sonra nəyimiz var? Daha sonra nəyimiz var? 6 il və 8 ildir. Bir dənə də buradan bir qrafik yaradıram. Zaten başqa digər şey qrafikdən sizə göstərəcəm ki, nə etmək istəyirəm orada. Bunu da bar chart üzərindən yox da, bunu da bunun üzərindən yaradıram. Bu bizi çox da yormasın. Bunu silim, çıxarım, hide eləyim. Design hissədən də yox da, label-dan bunun balını gətirim qabağa.
Bu bizim üçün nədir? EMPS. Okey. Səski müəllim, bu nədir? Bu qədər həngəməyə biz niyə girdik? Okey. Bunu gətirdim bura hər ehtimala və bir dənə də burada bir şey yaradıram. Bunun adını da deyirəm, bunu da bağlayıram, gətirirəm bura. Məsələn, məmnuniyyət olaraq. İndi sizə bunu necə dinamik eləyəcəyik, onu göstərməyə çalışırıq, okey. Gəldik belə. Bunu biraz böyüdürəm ki, göz oxşasın. Amma yoldaşlar, biz seçəcəyimiz dəyişənlərə görə, məsələn, biz burada gəlib neyə bilərik, oynada bilərik. Amma bu da iş deyil. Yəni, iş olmadan, amma bu da iş deyil. Bizim üçün çox maraqlı bir slicer dediyimiz bir hərəkət var. Hansı ki, biz genderə görə və hələ ki, funksiyalara görə bir slicer yaratmaq istəyirik. Və bu sliceri yaratdıq. Okey mi? Tamam. Bu slicerləri götürüb atırıq ara bu hissəyə. Məsələn, genderi götürdük, gətdik bura. Slicer optionindən mən bunu iki koluma bölürəm ki, görünüş baxımından da yaxşı görsənsin. Tamam. Sonra bir dənə də bir funksiya slicerimiz var. Bunu da gətiririk bura. Məsələ bunu nə eləməkdir? Dinamik eləməkdir. Okey. Amma maraqlıdır ki, burada slicer bunlardan birisinə təsir edəcək. Nəyə görə? Çünki bu həmin pivotla bağlı bir şeydir. Amma mən gəlib slicerli burada connectionlarını bütün pivot table-larla əlaqələndirsəm, bu əlaqələri burada qoşsam. Okey. Əlaqələri qoşsam burada. Nə eləmiş olacam? Bir-birlərini artıq təsirləndirmiş olacam. Dizayn hissəsindən məsələn gəlim. Data label-ları qoyum bura. Eynisi ilə də bu slicer-i. Connection-ları quraraqdan mən bu slicer-lə digər şey arasında əlaqəni yaratmış olurum. Diqqət edin, bu slicer-lə əlaqəni qurmaq üçün bir table-dan gəlməsi lazımdır və ya da ki, table arasında bir əlaqə olması lazımdır. Məsələn, bu genderi qoyanda, məsələn, bu faiz oynayır. Məsələn, burada da faiz oynayır, da prosto nədir? Bu tərəfdədir. Məsələn, vurdum, dəyişdi, bu funksiyalar və s. Gördünüz mü? Burada kontrol funksiyaları var edir, amma iki dənə fərqli funksiya olaraq niyədir bizim qarşımda çıxır və mən burada nə edə bilərəm? Oynada bilirəm. Biraz arxaya çəkim, faizlərin də oynadığını nə edəmiş olarsınız, siz burada görmüş olarsınız. Okey? Yəni, siz bu analizdən, bu hissəyə gələrəkdən də daha adekvat bir, nə edə bilərsiniz, bir hesabatlıq əldə etmiş olarsınız bu formada. Okey, yoldaşlar, bir saat dedik, bir saatda sürətli formada nə qədər anladısa çatdırmağa çalışdım. Sual varsa cavablandıra bilərəm. Buyurun. Təbii ki, bunun daha detallısını, daha şey formasını kursda sizə nə edirik göstərməyə çalışırıq. Sual, yoldaşlar. Çox mu sürətli getdik? Yoxdur sual? Mənim yoxdur mübariz mənim. Çox maraqlıdır. Hər şey aydındır. Bəli, bəli. Güman edirəm aydındır. Bəli, bəli. Mən sizin kursda olmuşdum. Yəni ona görə mənə daha maraqlıdır. Okey. Salam müəllim sizdə. Kurs hansı, necə gedir? Yəni sizin... HR analitika və hesabatlıq kursudur. Bu da onun tərkib hissələrindən birisidir. Növbəti qrupda başlamalı olmalıdır. HR optionundan varsa məlumat verə bilərlər. Orada yəni gedəndə, başlayanda kurs daha sakit-sakit gedəcək də bu Excel-də yığmağı falan. Sakit-sakit deyəndə? Daha yavaş-yavaş. Okey, təbii ki. Burada biz belə... Mən burada funksiya... Uni funksiya niyə belədir və s. deyə izah eləmədim. Zaten masterclass deyilə bilir. Burada dərs olmadığı üçün. Başa düşdüm, bəli. Təbii ki, daha sakit-sakit, yavaş yavaş. Səhətindir. Çatdırmaq olmur, tutmaq olmur dərsləri. Gördüyünüz qədərlər, bəli. Yəni, 270 datalıq bir sorğunu, yəni 40 dəqiqətdə mən biraz daha izah eləməyə doğru getdim. Siz əgər bu texniki bilgi və səhətdə öyrənsəniz, hər hansı bir şeyi bir saat ərzində yəni, report edib, hazırlayıb, report edib, rəhbərli ötürə bilərsiniz, okey? Yəni, həyat o qədər də çətin deyil. Bir də sualım var. Yəni, biz bunu dərsdə siz belə detallı necə qurmaq lazımdır, bütün bu
VLOOKUP, nə bilim, bunların hamısını detallı başa salırsınız. Bəli, bəli. Sorğu analiz kalkulyasiya hissəsinin, yəni analiz hissəsinin sıfırdan hazırlayırsınız, sıfırdan yaradırsınız da, yəni. Təbii ki, sıfırdan göstərməyə çalışırsınız. Çünki bir gün məsələn X qapı göstərmədim, SAM produktu məsələn niyə SAM produktu göstərmədim? Yüngülvarə izahləməyə çalışdım. Yəni bunu dəstəkdə biz göstərməyə çalışırıq. Yəni digər tətbiqlərdə, indi məsələn sorğu analiz üzərində göstərdik. HR-ın digər sənədləşdirmə və ya da ki, kalkulyasiya hissələrində də göstərməyə çalışırıq. Okay? Belə. Ana mahiyyət, siz bunu öyrənsəniz, mənimsəsəniz, yəni əslində o saatlarla gidən, şey eləyən yox da bir saatlıq bir işdir yəni. Okay? Yəni, sorğu analiz eləmək, bunun rəhbərliyin qarşısına, o dediyim hissələr üzrə, hətta qadında nə qədər, işdə nə qədərdir, plan funksiyada nə qədərdir, bunu vermək bazarda hər kəsin eləyə bilməyəcək çox az bir, ehsan eləyə biləcəyi bir texniki səhişdədir. Yəni, çox ciddi formada fərqlənə bilərsiniz. Belə deyək. Gördüyünüz kimi 45 dəqiqə elədik biz bunu, deyim onu yəni, 40 dəqiqə elədik. Okey. Sual yoldaşlar. Hər şey aydındır. Çox sağ olun Mübariz müəllim. Bir daha təşəkkür edirəm. Və sizi yenidən görməyə çox şad oldum. Mən də şad oldum. Çox sağ olun. Xanım. Təşəkkürlər. Yoldaşlar, onda sizinlə sağollaşırıq. Özünüzə yaxşı baxın. Bəlkə hansısa bir yerdə görüşənədək. Okey, hələlik.